Prezident İlham Əliyev Bakının Suraxanı rayonunda Azərenerji Açıq Səhmdar Cəmiyyətinin yenidən qurulan 220-110-10 kilovoltluq Hövsan yarımstansiyasının açılışında iştirak edib. Bildirilib ki, 45 il əvvəl tikilən Hövsan yarımstansiyası müasir səviyyədə yenidən qurulub. Buradakı avadanlıqlar yeniləri ilə əvəz olunub. Yarımstansiya Şimal Elektrik Stansiyasında istehsal olunan elektrik enerjisinin ötürülmə keyfiyyətinin artırılmasında Abşeron, Böyükşor, Suraxanı, Ramana, Əhmədli, Qala, Zığ yarım stansiyaları ilə əlaqələnməklə Bakı və Abşeron yarımadasının, xüsusən də Suraxanı, Günəşli, Əhmədli ərazilərinin elektrik enerji təchizatında mühüm rol oynayır. Qarabağ da necə gedirsin işte? Çox güzel gedir. Şu hazırdır. Hazırdır. Açılışa da hazırdır. Mən xətti mən məruz eləmişdim ki, iki dövrəli xətti hazırdır. Bilirəm, xətti çəkmişsiniz. Yani, Şükürbəyli də hazırdır. Şükürbəyli də hazırdır. Şuşa da hazırdır və burada Füzuli yarımstansiyasının xətti hazırdır. Ay yarıma da özü hazırdır. Bu ermənilərin dağıtıqları, o su elektrik stansiyalarının vəziyyəti necədir, dişlər gelir? Su qovşan 1, su qovşan 2, bir həftəyə sınavı diqqətinizə mən təqdim edəcəyim, hazırdır, işə salmışam. Test gedir. Bəs Kəlbəcər rayonunda? Biraz orada araşdırmalar gedib, ancaq müəyyənləşdirməmişik. Biraz orada yol məsələsi, bu avadanlıqların daşınması. Yarımstansiya ikincisi gedir. İndi hava şəraiti indi yaxşılaşır. Yəqin ki, indi may ayından ora da getmək daha biz ora, asan olacaq. Biz Daşkəsəndən ora xətt çəkirik, Murovdan. Bilirəm. 200 təxminən dirəkdir bu dirəklərdən. Onun artıq 100-ü qoyulub. Ən ağır yeri keçmişik. Biraz orada xidmət edən hərbçilərin elektrik təchizatı normaldır, Vəqqət. Azad edilmiş torpaqlarda. Hər yerdə verilib, hər yerdə verilib, heç bir Şuşada, Şuşada da heç bir problem yoxdur. Gecə gündüz. Gecə gündüz. Prezident İlham Əliyev Hövsan yarımstansiyasını işə salıb. Dövlət başçısına yenidən qurulan 110-35-6 kilovoltluq Maştağa yarımstansiyası barədə də məlumat verilib. Bu yarımstansiyada tam yenidən qurularaq etibarlığı və dayanıqlığı artırılıb, istehlakçıların fasiləsiz və keyfiyyətli enerji ilə təchiz edilməsi təmin olunub. Bu yarımstansiya Sabunçu və Xəzər rayonlarını, xüsusən də Maştağa, Buzovna, Bilgəh, Nardaran qəsəbələrini ümumilikdə 150 min nəfərə yaxın sakini elektrik enerjisi ilə təchiz edəcək. Prezident İlham Əliyev məsafədən idarə olunan SCADA dispetcher idarə etmə sistemi vasitəsilə Maştağa yarımstansiyasını da işə salıb.